Londonda yerləşən Westminster kilsəsi bir neçə əsr öncə tikilsə də, onun tavanları müasir dövrdə göydələnlərin dayaqları hesab olunan beton və polad olmadan bugünə qədər möhkəmliyini qoruyub saxlayıb. İsveçli mühəndisləri qədim zamanlarda bina quruluşlarının möhkəmliyini təmin edən və sənət əsəri hesab olunan texnikalardan istifadə edirlər. How to actually find a good form that you can Biz tamamilə unutmuşuq ki, hətta zəif materiallarla belə düzgün həndəsi yolu düzülmüş tikintinin möhkəmliyi təmin edilə bilər. Usta memarlar bunu necə etmək lazım olduğunu gözəl bilirdilər. Onların inşa etdikləri nəhəng tikintilər 500 il möhkəm qala biliblər. Bu bizi heyran edir. 3D printerlə hazırlamış bu döşəmə hissələri hörümçək toru kimi incə görünür. Amma yaradıcılar deyirlər ki, onun təmin etdiyi təhlükəsizlik şəhərdə gördüyümüz tikintilərdən geri qalmır. Bu itirilmiş memarlıq texnikalarına qayıtmaq, araşdırmalı nəticələrinə əsasən onların təhlükəsiz olduğunu və ənənəvi tikinti materiallarından 70% daha yüngül olduğunu nümayiş etdirməyin vacibliyi məndə heç bir şübhə doğurmur. Buna görə də bu texnikaya belə maraq var. Axı sən eyni binanı 70% daha yüngül edə bilərsən. Blok deyir ki, onun işini qeyri-adi edən başqa məqam da odur ki, o çoxlu sayda itirilmiş sənət nümunələri tapa bilir. Biz qotik kilsələrin dayanıqlı olmasını təəccüblənmirik. Amma indiki mühəndislər tikintilərin nə üçün möhkəm olduğunu və hələ nə qədər möhkəm qalacağını nümayiş etdirə bilmirlər. Biz həmin bilikləri geri qaytarmaq niyyətindəyik. Burada apardığımız araşdırmalar bizə irsimizi, keçmişimizi anlamağa və gələcək üçün daha yaxşı tikintilər inşa etməyimizə yardımcı olacaq. Bu texnika müxtəlif memarlıq festivallarında mühəndislərin diqqətində olur. Növbəti il onlar artıq bu texnikanın köməkliyi ilə Sürixdə bina tikməyə başlayacaqlar.